Bu əlamətlər gün və bayram münasibəti ilə siz əzizləri başlıca zamanı imamı, ağamız İmam-ı Zaman əleyhissalamı səmimi dildən, qəlbdən təbrik edirik, Allahdan diləyək, o bayramımız olsun ki, intizarında olduğumuz ağamızın gəlişi ilə haqsızlığın aradan gedib, haqqın, ədalətsizliyin isə aradan gedib, ədalətin bərpa olacağı günü Allah bircə ağamızla keçirməyi bizə nəsib etsin inşallah. Və bir daha biz siz əzizləri, doğmaları, bütün ailə üzvlərinizi, yaxınlarınızı Ramazan bayramı, fitr bayramı münasibəti ilə səmimi dildən, qəlbdən bir daha təbrik edirik.